Xoş gördük hər kəsi. Xoş gördük dostlar. Bu günləri Yusiflə May klubda top açacağıq dostlar. Bu gün Yusiflə top açacağıq. Əvvəla Novruz bayramınızı dostlarımızın təbrik edirik. Görürsüz Yusif də milli geyimdə və izləyicilərimizə nə deyə bilərsən Yusif? Laykasına abunə olsunlar, çox qəşəy olar. Çox qəşəy olar və bu günləri Yusiflə 7 dənə top açacağıq May klubda. Görək 7 dənə topdan bizə qara top düşəcək yoxsa yox. Həqiqətən çox maraqlıdır və kampaniya var. Görək Yusif bu gün necə top çıxar. Neymar çıxsa yaxşı olar. Neymar çıxsa yaxşı olar və keçək dostlar. Keçək. Və ilk topumuzu açacağıq. Baxın dostlar, kimlər çıxa bilər? Bir daha baxaq. Və baxın, Neuer çıxa bilər, Neymar, Kan, Kroos, Özil, Boateng, Matias, Humales, Aubameyang, Miller, Reus, Ter Stegen. Bu oyuncular çıxa bilər dostlar, həqiqətən də. Amma faizi çox az verir. Və keçək açmağa. Keçək açmağa. Və bu arada dostlar, videoya like etməyi unutmayın dostlar. Bax, belə videoların gəlməsi üçün, My Club oyunlarının gəlməsi üçün videoya like etməyi unutmayın. İlk sən açacaqsan da, əlbəttə ki. Və ürəyin səsi ilə. Ürəyin səsi ilə Yusif açacaq. Gözlərimi yumuram mən. Mən gözlərimi yumuram və baxırdım. Görək kimdir, əlbəttə hələ ki təslim olmayaq və görək kimdir bu? Görək kimdir bu? Doloberg. Doloberg. Forwarddır və bunu kulba əkləyək və növbətini açaq. Görək, indi kim çıxacaq? Görək, qara var çıxacaq, sarı çıxacaq. İndi mən açım, yoxsa sən açırsan? Sən. Bir dənə sən aç, bir dənə mən, hə? Yaxşı. İndi isə mən açıram və gözlərimi yumuram, Yusif mənə deyəcək. Dostlar, gözlərimi yumacam və mən gözlərimi... Mən deyəcəm. 1, 2, 3, 4, 5. Gözlərimi yumuram, baxmıram ora. Düşürsən, baxırsan, Yusif. Sarı. Və sarı top düşdü, əla, bax bu gözəl. Görək, sarı topdan kim çıxacaq? Oy, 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 Mario Gomez, əla çıxdı həqiqətən də, bax, ortada doğrudan da çox səviyyəli bir oyuncu çıxdı və indi isə sən açacaqsan. Artıq 5 topumuz qalıb, 5 topa qara top çıxarmalıyıq. 5 topa qara çıxmasa, bay, dəmo. Gələn dəfənə qalacaq, bəli. Və indi isə Yusif açır, görək. 1, hamımız bir yerdə sayırıq dostlar, 1, 5 əzən sayırıq, o saymadı, Yusif saymadı, risk elədi və... Hər şeydə belə gəldi. İkinci dəfədir ki, birinci top çıxır və görək kimdir bu? Birinci çıxdı. Kimdir bu? Oziki Pika. Oziki Pika. Və bunu da əlbəttə ki, komandaya qoşaq və indi isə mən açıram. İndi bu dəfə ki, qara çıxarmalıyam. Bir qara çıxardaq və. Faizimiz qalxıb, 1% qalxıb, 4.1. Şansımız var ki, yaxşı top çıxa bilər. 12 də qara var. Cəmi 4 topumuz qalıb. 4 topa nəsə çıxarmalıyıq. 12 də qara var oyunda. Deməli, 2 ağ top çıxarmışıq. 2 bir dənə də sarı top. Və görək, indi nə çıxacaq? İndi isə mən açıram. İndi də qara çıxdı. Və indi görək kim çıxacaq? 1, 2, 3, 4, 6, 5, 6, 7. Mənim rəqəmim 7-dir və... Oy, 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 biraz qalmışdı, biraz nə olardı, gedərdin də. Oh, atlanışdı. Atlanışdı, həqiqətən çox gözəl atlandı. Və kimdir bu? Draxler, bəli. Draxler, bu da pis deyil. Ortada da oynuyor, bu da pis deyil və yaxınlaşırıq, artıq yaxınlaşırıq. Artıq yaxınlaşırıq və... İki dax. Qalıb, indi isə sən açacaqsan. Və 3 əzən say sonra aç. Deməli, mən yaxşı açıram. Elə ki, yaxşı açıram. Elə ki, sən sarı açmamısan. Mən qaçacaqlar. Bu dəfə açacaqsan, hə? Açacaqlar. 1, 2, 3! Etdik. Bu nədir ya? 3 dənə sarı açmısan. 3 dənə sarı açmısan və elə də yaxşı bir oyuncu deyil. Veydən Feller çıxdı, qalq kiperimizdə var və... İndi isə mən açıram. İndi isə mən açıram. Bəlkə mən açmayayım. Hüseyni çağıraq, Hüseyin açsın. Sə. İndi isə bir dənə aç. Bir dənə şans vermişəm sənə. Və Hüseynin əli yüngüldür. Görək, bir dənə açsın, görək, nə düşəcək. Və sonra biz açsaq. Ah, ya. Və Hüseyin görək, ürəyi nə düşəcək. Doğrudan çox maraqlı dəqiqətən də. Hüseyin çünki belə şeylərdə çox vaxt bəxti gətirir və... 9, 10. Görək kim... Oooo, 4 dənə qara keçdi. Bu nədə?
4 dənə qara keçdi. 4 dənə qara. Onların biri düşsə idi. Kimdir bu? Klosterman, Kloseman. Bəli. Kloseman. İndi isə mən açıram. İndi isə mən açıram. Və bəlkə bəlkə desinə açıq açmağımız qalıb. Bir dənə qalıb. Onu da sən aç. Sən də aç görək bəlkə sonda nəsə çıxar, hə Yusif? Sonda bəzən qara. Bəli, sonda ola bilər qara. Biraz gec aç. Fikirləş, sonra aç. Və gözlərimizi yumaq. Hə Yusif? Gözlərimizi, siz də gözlərinizi yumun, izləyicilərə də buna səslənirəm. Gözlərinizi yumun və ola bilsin ki, möhtəşəm bir kart oldu, həqiqətən də. Top oldu, kart deyirəm. Mən gözümü yumdum, sən də gözünü yum. Şimdi də gözümüzü yumun və aç. Sən? Nə düşüb görəsən, baxa. Sarı. Ooo, sarıdır, həqiqətən pis deyil. Və kimdir bu? Mən qaçır. Mustafi! Mustafi möhtəşəm müdafiəçi dəqiqətən də və Mustafi. Arsenalın Mustafisini də gətirdik komandamıza və bu gün həqiqətən çox maraqlı 3 sarı açdıq, 4 ağ açdıq. Demək olar ki, bu gün qara top düşmədi, çox təəssüflər olsun amma yenə də pul yığacaq, yenə top asılmalarımız olacaq. My Club online oyunlarımız da olacaq. Artıq bunu yeni açmışam, bilirsiniz. Və bu ilk bölümdür. Yəni bu bizim My Club PES 2018-də ilk bölümümüz olacaq və növbəti bölümlərim gəlməsini istəyirsə like edin və 300 like gələrsə artıq növbəti dəfə biz Hüseynlə topla açılma olacaq və yəqin ki orada artıq bizim bəxtimiz gətirər. Bəs Neymar, bəs Cristiano. Düşmədi də heç biri də bizə. Düşmədi. Tam Mustafi düşdü. Mustafi düşdü bir dənə o da. Bir Mustafi düşdü, Draxler düşdü. Belə güclü komanda oyunçular düşmədi, amma bu da yaxşıdır ki, komandamız yavaş-yavaş güclənir. Ümidvarıq ki, videonu bəyənərsiniz və bir gözəl like edərsiniz və burdan da Novruz bayramınızı təbrik edirik və görürsünüz Yusifin əhval rüyası və geyimi ilə, milli geyim ilə sizin qarşınızda olduğu həqiqətən də ümidvaram ki, videonu bəyənərsiniz və bir gözəl like edərsiniz. Nə deyə bilərsən? Bayramları necə təbrik edirsən dostlar? Bayramımız təbrik edən dostlar. Bayramımız sizin də belə olar. Umarım ki, bayramımız sizin yaxşı keçər. Bizim kimi olmaz. Yəni bizim bayramımız... Bizim bayramımıza nə olur? Yaxşı olur. Yenə də əlbəttə uşaqdır, amma bunu bacarırsa böyük şeydir. Kameranın qarşısında, bax bu cür işıqlandırmanın qarşısında təbrik etməyi bacarırsa böyük bir şeydir. Özünüzdən müqayət olun və izlədiklərimizə nə deyə bilərsiniz sonda? Nə deyirəm? Bəli, video like etməyi və kanala abunə olun bu aşağıdan. Unutmayın dostlar, gələn görüşlərə qədər. Gələn görüşlərə qədər. Sağ olun dostlar. Sağ olun dostlar.